şair, jurnalist Şahmar Əkbərzadə tarixin bugünü dünyaya gəlib. 1958-ci ildə Mağrızlı kənd orta məktəbini bitirdikdən sonra Şuşa Pedagoji Texnikumuna daxil olub. 1960-cı ildə Mirzə Fətəli Axundov adına Dillər İnstitutunun məzunu olub. Bir neçə il Çəmənli kənd orta məktəbində müəllim işləyib. Azərbaycan Gəncləri qəzetində jurnalist kimi fəaliyyətə başlayıb. 1990-cı ildə Mədəniyyət qəzetini təsis edib. Ömrünün sonuna dək qəzetin baş redaktoru olub. Akademik Firudin Köçərli 28 dekabr tarixində dünyaya gəlib. Alimin elmi tədqiqat fəaliyyəti əsasən Azərbaycanda fəlsəfə, ictimai fikir tarixinin, dialektik, tarixi materializmin, etika və estetika problemlərinin tədqiqinə yönəldilib. Azərbaycanın bir çox elm və mədəniyyət xadimlərinin fəlsəfi baxışlarına dair tədqiqatlar aparıb. Həmin tədqiqatların nəticələri onun nəşr etdiyi kitab və monografiyalarda öz əksini tapıb. Onun 1907-ci ildə İngiltərədə yenidən işi uzu görən Kerry Bacı romanı bestsellərə çevrilib, tənqidçilərin yüksək rəyini alıb. Bütün Avropa dillərinə çap olunan roman yazıçıya şöhrət qazandırıb. Hazırda bu əsər 20-ci əsr Amerika ədəbiyyatının vizit kartı adlandırılır. Söhbət tarixin bugünü dünyaya gələn ədib Theodor Dreiser'dan gedir. Kerry Bacı romanından sonra Theodor Dreiser, Jenny Herhat, Arzular trilogiyası, Maliyyəçi Titan Dahi, Amerika Faciəsi, Dayaq romanlarını və bir sıra publisistik əsərlərini yazıb.